Olivia Zeytunyağı'nın xüsusi sponsorluğu ile Eltiler serialı başladı. Çimdim əməlli başlı yüngülləşdim, yaman şey olmuşdu. Vaqola. Hay can. Az boy. Günün necə keçib? Günün? Deməli taksiyə oturdum. Bir dənə yaşlı qadın mindi, dedi sür biləcəri, orada qardaşım oğlu qalır. Deyirəm ki, günün necə keçib? Yəni nə qədər qazanmısan? Görüm. Elə oldu, nədə oldu? Elə bu. Yaxşı. Özdə ki, bugün anon deyəndə ki, evdən kim çıxır, kim qalır? Sən kişisən. Ürəkli ol. Dünən ki, mən böyük qardaşam. Biz bu evdə qalırıq. Bildin? Ürəkli ol, özünü belə möhkəm apar. Arif. Ay Arif. Arif. Qop da bir pulda. Arif. Sənə qurban bax, özün bilsə ki, mən bu pulu cəmaata iynə vura-vura, qapı-qapı gəzə-gəzə gücünə zülümlə qazanıram. Çox xahişim, biraz qənaət elə. Biraz əlvi bək tut da, çırtı burada xərcləmə. Ay qız, narahat olma da. Sənə dedim axı, bir ev var, yəsi ilə danışmışam. Yüngülvari təmir edib onu kiraya verəcəm. Kiraya verən kimi də səndən aldığım pulları qaytaracam. Arif, sən bu söhbəti bir ildir deyirsən. Bu yüngülvari təmiri sən bir ildir qurtarmış. Yaman ağırvari təmir oldu ev, Arif. Xatun, bir kəlmə. Qurtardıq da. Uşağın boğazından kəsirəm, uşağıma xərc deyirəm, də pulu. Nə ol, Bayqız? Pakistanı ilə danışdı. Nə danışmalıyam ki? Bilsən, bu evdə yaşamırsan da, Arifdə. Ged anova dinən ki, biz heç ənə gedəsi deyirik. Eşdin, yol böyüyündə qol açıb geçsinlər. Mən bu evdə qalacaq. Yox, bir. Ay xatun, mən ocu sözü anama nətər deyim. Adam kimi. Ged deyirsən ki, ayana, biz bu evdən çıxmırıq. Arif. Arif. Demirsən ki, demirsən ki, Arif. Olmaz. Olmaz, olmaz. Olur. Bari. Yaxşı, Vaqif, özüm deyərəm. Düşün məni, gecə səhərə çatana qədər düşün məni. Gözün yuxuya dalana qədər düşün məni. Zalımın zülmündən kağız qələmi tapana qədər, gözləni axtarana qədər düşün məni. Ay, mamanı niyə şey edirsən, kövrəldirsən? Deyirəm, fikir verin Yusifin necə gözəl səsi var. Zalım balası, oxuyanda lapa adamın anasını ağladır.
Təndiz deyirsən. Yusuf düşün mənim mahnısını oxudu. Rəhmətli yatabız yadıma düşdü. Rəhmətli axırıncı dəfə can verəndə özümə bir stəkan çay süzüb gəlib oturdum yanında. Üzümə baxıb dedi ki, arvad o çayı gözümün qabağında içirsən, tək özümə fikirləşirsən. Vaxtın olanda məni də düşün. Yəni demək istəyirdi ki, atabız. Ay, mama, başıma dönüm. Suyub çay istəyib də, boğazı quruyub yazıq kişini. buyur. Şey eləmə, ananın sözünü kəsmə. Yusuf elə demək istəmirdi. Demək istəyirdi ki, məndən sonra bu uşaqların gələcəyi barəsində sən düşün. Canay papa, Allah səni qəri-qəni rəhmət edəsin. Ona görə də mən ev barəsində kimin gedib, bu evdə kimin qalacağı barəsində sizlə vacib söhbət eləmək istəyirəm. Hə, elə bizim də ev məsələsi ilə bağlı söhbətimiz var, hə? Hə, ay Pakizanı, elə bizim də sənə danışacağımız mövzu bu ilə bağlıdır. Hə, Arif? Qapı dör, gedim görüm kimdir. Hə, bilir ki... Hə, ana, nə demək istəyirdin? Gözlüyündə imkan verin, Yusuf gəlsin, sonra söhbətimizi davam eləyək. Səkinə xala. Can Səkinə xala. Qurban olar xala sənə. Bax, həmşə kimi zarafatçıl, güləriz. Boy desəm bunda, pıxın desəm bunda. Laydı var deyə laydı var. Oy, Səkinə xala qurban olar elə. Bu göz dəyməz. Ay, Səkinə xala, yaxşıqarda bir tutma eləyirsən. Məkinə çoxdan gedmişdim. Arada bir tutma eləməsəydin. Zarafatından da qalmır. Sənə qonşu xala qurban olar. Maman evdə. Ay, evdə, gəl çağır. Bir dənə onu çağır. Ayma! Gəl, Səkinə xaladır. Mənə bax, ey, qay maman gələnə can bax. Zarafatçıl balam. Deyirəm, həmşə gəlirik. Araya bir söz söhbət düşür, sizi tanış eləyə bilmirəm. Bax, bu həmşə kimi qəşək mənlə zarafat eləyən Yusuf balamdır. Bu da mənim eyni ilə sənin kimi zarafatçım, qardaşım, qızım. Ay, Səkinə, xoş gəlmirsən. Qapının ağzında niyə durmursan, ay, bacı, keçin içəri də. Sağ ol, xoş gününə gələk. Lazımdır. Mən misiyam bitsə, mən gedim. Səkinə qala. Ay, səni zarafatçı. Az bir insafın olsun, səhərdən ürəyim sən yanda qalı baxı. Dedim ağlaşmadan, bacım öldü ağlamaqdan, özünü öldürməkdən, az ürəyim sən yanda qalı. Eyvallah, diksindən ağlaşmanın texnikasını bilirəm. Az bu işlərdə saç artmışam, bağış ağartmışam, söz danışmırlar. Yaxşısan eləmi? Hə, yaxşıyam, əlbəttə yaxşı. Gör, 2 ildir mən yaz məclislərindən qalmıram, ay qızı. Söz danışdım. Bura bax, mənlə vacib söhbətin yoxdursa, gedim uşaqlarla içərdə söhbətim var. O dünənki yazdakı söhbəti uşaqlar eləyəcək. Yaxşı, sağ ol, salamat qal. Bibi, yenə tanış elə bilmədi, nə bizi? Bibin ölsün, sənin qal bibisiz. Az nəyinə məsəs odur ki, göz-gözə kontakt yarandı aranızda, sonra da işini şərsiz də bibin ölsün. Az sən işi dəfə demişəm ki, Pakistan görən kimi atdan boyuna, o yüzündən bu yüzündür. Canına azar elə. Ona görə qalmışsan mənim boynumda, çıxa bağ. Eşirdinə deyirəm, babam, ya deyirəm ki, biz qalmalıyıq burada, olur, mən böyük eyləyəm, sən böyük deyilsən. Pakizə xala, Vaqifə sizə çox vacib sözü var. Çox vacib sözü. Pakizə anam, Arifin sizə ondan da vacib sözü var. Ay, Arif, Vaqif, elə sizin düzəldin, özünüz danışın da. Yaxşı. Ay, gəlinlər. Bəli, anam. Hal-hazırda. Mənim sözümdən vacib, heç bir vacib söz ola bilməz. Bəli, bəli. Əlbəttə ki, elə danışırsınız. Yüz faiz. Mən danışım, sonra siz danışarsınız. Buyurun, əlbəttə buyurun. Deməli, yasa getmişdi. Ooo, səndən nə edəb oymama? Sən ara, yas ara. Yaxşı da. Deməli, yasda o ağlaşmanın qırğın yerində. O yerində ki, rəhmətliyin Rusiyyətdən qızı gəldi, girdi içəri, vay şübənlə. Bir dənə şad xəbirlə işittim. Ay can, ay can. Yəqin orada kimsə rəhmətə gedib, yazsa yaz tutmuş ara. Yusuf bəsdir də.
Uzun sözün kısası. Rəhmətlik Baboğuzdan mərkəzdə 3 otaqlı ev miras qalıb. Bizə 3 otaq? Aha! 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 Mərkəzdə? Uzun sözün kısası. Yusif evlənəndən sonra mənlə burada qalmağına görə siz ikimiz öz aramızda danışın, kimin gedib, kimin qalacağı barəsində qərar verin. Əlbəttə ki. Vay va. Bu ki lap əla xəbər oldu. Vaqif, bir böyük qardaş kimi götürürsən ailəvi də, köçürsünüz ora, rahat yaşayırsınız. Halal xoşunuz olsun. Yox, yəni. Mən orada qalsam vicdanım şey olmaz, rahat olmaz. Siz gedin, qalın. Sağ ol, ay qardaş. Çıx oradan. Çıx deyirəm sənə. Necə yəni mən burada qalsam mənim vicdanım rahat olmaz, hə? Buy. Nə buy? Nə buy? Sənə vicdanımın rahatlığı vacibdir, yoxsa mənim rahatlığım? Əlbəttə sənin rahatçılığın vacibdir. Arif, sən da niyə deyirsən ki, siz gedin yaşayın? Olmaz ki, hələ biz gedin yaşayaq. Olmaz ki, mən də bir ağ günə çıxın. Mənim benim ana doğmayıb, Arif. Sən anova qurban olum. Mən istədim şey... Nə şey? Nə şey? Az buy. Mən kimdən əksiyəm, Arif? Mən kimdən əksiyəm? Mən də xalqın arvadları kimi tək qalmaq istəyirəm. Başa düşürsən, istəyirəm, eltizi görməyim. Mənim alardan nəyim əksiydi? Nə şey demək olmur. Ay xatın, özün başa düşdü, hə? Arif, bir sənə var. Mən artıq heç nə başa düşmək istəmirəm. O üç otaqlı ev mənim haqqımdır, bildin? Biz o evdə yaşayacaq, vəssalam. Sən demişkən bir kəlmə. Ay Səkinə, səhər tezdən belə gəlmirsənsə sən, deyirsin kimsə ölüb, hə? Qoşmuz o çilli kifayət. Mən 10 yedi hələ də getdi. Qışqırıq hasta olma, hələ fot-fotda da xəstəxana yapardılar. Sən də nəyə durmursan, bir öpüş görüşdə gərək mən deyim. Fakizə xanım, kövrəlməyə, bəlkə də sağaldı. Nə bilim, bəlkə də. Kömür olsun. Hə, amin. Mənə baxı, yadıma düşmüşkən, o uşaqların ev məsələsi nə oldu, ay Pakə? Hələ qalıb onsu da biri gedəcək, biri qalacaq da. Başqa cürə nə olabilir? Ay, sağ ol. Getməlidir də. Bir sən o balaca Yusifə bir gün ağlamalısan ya, yox. O qoş xalasına qurban olmuşkən. Bəzən deyirəm, ay Pakə, yaxınlıqda yaxşı qızlar adamlar görmür. Düz gözünün qabağında olur. Orada-burada yaxşı qız sorağındadır. Bibin qurban, görüşdün sən Paysa xalanan? Hə, bibi, iki dəfə görüşdük. Görüşdük. Üç dəfə olsaydı çox olmazdı ki, qadına. Yusifi təzə bəyimizi görmürəm mən. Yusif səhər ertə yatıb hələ. Mənə bax, mənim vacib işin yoxdursa, başqa söhbətin yoxdursa, qoy gedim biraz da mən uzanım. Sağ ol, sağ ol, sağ ol, görüşərik sonra. Aha, bibi, sən sən məni bəzətdirib gətiribsən bura. Sənə dedim ki, Yusif bu vaxtı yatır. Bibi, biz səhv elədi, səni bəzətdi, düzətdi, pislik elədi. Bilirsən nə var, əsas odur qaynanan yoxdur, qaynanan. Adamı gərək qaynanası tüvəyəlsin. Ər soruya bax. Xoş olsun. Vaqif qardaş, sizə də süsüm çay. Vaqif səhərlər ancaq kofi içir. Sağ ol, Vaqif. Pis yaşamırsan, ha? Səhərlər kofi, mofi. İnanırsan, şeylə içirəm, bunu, zülümlə. İçirəm, təzik dağıdır. Elə bilirsən, xoşumdan içirəm. Yaxşı görək də, Vaqif. Hatun, bilirsən nə deyirəm? Sən bina evində yaşaya bilməzsən, Sən öyrəşmirsən həyət bacıya. Deyirəm elə, biz köçək mərkəzə. Sən burada rahat-rahat yaşa da. Mən də olmayacam.
İməcdi eləyəndə bir avtobus qohumu rahat-rahat köməyə çağıra bilərsən də. Əziz və çox dəyərli eltim, sən mənə görə heç narahat qalma. Yaxşısı budur, sənlə buralarda qal. Mən külfətimi götürüb köçüm mərkəzə. Bir tər üç otaqda sığışıb qalarıq da. Baxma da, ad günü partisi eləyib, sənə bazı diğer rəfiqələrini yığacaqsın. Buradan çölə verəm. Vagif. Hı. Belə yaman ağrıyıram, he. Bilirsən, elə bil, mən səhərə kimi kimsə döyüb. Aha, bəlkə qatının xətrindən dəymişsən. Hə, mən səni tayınam, bəyəm arvatdan qorxuram. Hə, yaxşı. Ağrıysan gedə kimə də? O da məndir. Həkimə getməyə pul var, Vaqif. Gəl, belə eləyək. Bilirəm, nə eləyəcək. Nə vaxt qaytararsan. Əsl qardaşsan bana sən. Quzu kəsərim mən sənə. Sözü göydə tutursan da. Bax, sabah pul səndədir. Yüz düş bura. Özürəm lan. Sən belə bir yüz toxol da axı. Sən birbaşa əməliyyata gedən oxşuyursan. Hə, baby. Yoo, gələcəm onsuz da mən qalan deyiləm buralarda. Bəs nə? Ürəyim sıxılır onsuz da. Ay, yox, nə danışırsan, nəyə bilənmək? Mən only love you. Ancaq səni sevirəm. Molodis sözsən, ha, bizim dillə perfekt öyrənmişsən. Bizim dili çox əla bilmirsən, ha, yəni məndən yaxşı danışırsan. Ayşalar, imkan verilmiş kəlmə telefonla danışım da. Hacan. Yo, qardaşım uşaqlarıdır. Dəymə ona, ona dəymə. Gözlə bir, dəymə. Yox, nə sən uşaqları, nə mən nə vaxt çatdırdım, qardaşım uşaqlarıdır. Bay, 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 bay. Michael Jackson da belə getdi. Dedi, bilirəm, ey, ölüb, ey. Şəklini qırıq-qırıq elədilər. Buna bax, ey, dolmam yavan çıxıb. Ay xanım, evin yağları hanı? Xatun. Aaa, bu nədir? Aaa, o yağlara daha ehtiyac yoxdur. Bundan sonra yeməkləri olive yağı ilə pişir. Niyə? Maraqlanmışam. Onların Abşeron yarımadasında 3000 hektarlıq zeytun bağları var. Olivenin tərkibi vitamin və minerallarla zəngindir. Orqanizm üçün çox faydalıdır. Dəri, ürək damar, həzm sistemi üçün bundan oyanası yoxdur. Bundan sonra sağlam həyata olive yağı ilə başlamaq lazımdır. Okey, eltisi. Eş, okey də. Çox bilmişdi. Əgər bu olive məsləhət görsə, deməli, yaxşı yağdır. Gəmiləri niyə batıb? Ay qız, qardaşım tez evə köçməyib. Gəlimiz boynuma qoyub ki, ev gör deyə pərdə, süfrə, divan örtüyüb, haqrıval xalışı hədiyə ver. Mən də fikirləşəm ki, haradan sifariş edeyim ki, həm münasib olsun, həm də zövqlü gözəl olsun. Qalmışam belə. Zövqlü adama deyib, axı. Ay qız, haradan sifariş edəcəksən? Suzani, bax bu tekstildən. Onlarda bir üstün cəhət var ki, sifariş edirsən istənilən rəngdə, istənilən dekorda, üzərində istənilən şəkillər çap olunmuş, pərdə, süfrə, bütün parça işi, hər şey var. Əsl hədiyəliydi. Deyirəm, adamın gərək zövqü olsun, xatı. Ay, mamanın bolası. İş qardaşım gözləyər elə. Nə olar, xanım? Mən də nizəm vurarım Suzani Baku çəkisinə. Özüm üçün sifariş eləyərəm hər şeyi. Ondan sonra baxarıq, kim zövqlüdür. Eltilər serialı reklamlardan sonra davam edir.
Səbirli ol, səbirli ol bir dəqiqə. Arif, nə oldu? Aç indi. Açın. Qız aç da, necədir? Arif, nə necədir? Bax da, par-par parıldayır. Bayaqdan ayaqqabım toz torpağın içindəydi, ürəyim sıxılırdı. Sənin kimi gözəl qızın yanında Arif gərək ayaqdan başacan tərtəmiz olsun. Arif, elə bildin mənə evlilik təklif edirsin? Biz nə vaxt evlənəcəyik bəs? Xalam, əgər dəqiq alacaqsansa məni, xalam oğluna deyim ki, məni gözləməsin də. Biz evlənərik də, qaçmıram ki. Biraz əlimdə işlər var, onları qaydasına qoyum. Əlimə yaxşı pul gəlsin. 100% evlənəcəyik, mütləq. Elə qəşək toy eləyəcəm ki sənin üçün. Super, möhtəşəm. Nə oldu? Arif, mən işləyirəm də. Mən baxaram ailəmizə. Sən heç narahat olmuram. Sən mənə nə hesab edirsən, Mən arvad şotunda yaşayan kişilərdən, bəyəm? Mən özüm pul qazanıb, ailəmi özüm saxlamalıyam. Özdə, sənə demişdim, çıx o işdən. Sən işləməyi götürə bilmirəm, mən? Balam, bir ayda işləyim, çıxacam, söz verirəm. Bir ay. Bir ay. Bir aydan o tərəfə keçməsin, Yaxşı bir ki, gedək, balam. Nə deyirsən, gedək də? Taksi sifariş verim. Qız, neyinirsən, özüm apararam səni. Balam, sən heç narahat olma. Mən taksi sifariş verirəm. Gedim evə, sən də işlərindən qalma. Bol-bol işdə, qazancın yaxşı olsun, tez evlənək. Yaxşı öyrəm. Sən necə istəyirsən, elə olsun. Yəni, heç bir problem yoxdur. Əmi, ay əmi. Ay can. Kənanı bağışla. Bir də sındırmayacaq. Necə? Nəman, mən sındırmadım, sən sındırdın. Öz günahı mən üstümə atma. Yalan danışma, sən sındırmısan. Ay, sizə əmi qurban. 100 dənə belə şəkil sizə qurban olsun. Əmi, onlar biz də baxıb öyrənək, gələn səfər sındıranda özümüz düzəldərik. Demirləri bir də sındırmarıq. Oy, bu nə idi az bizim başımız? Ay, Miki qardaş, ay, Miki qardaş, sənsiz mən yaşaya bilmirəm. Ay, sənin başı qədə ölümlü öldük, sən. Kaş sənin yeri qəb elə mən öləydim, ay, qardaş. Ay, mirvari, kaş arzuma çatıydın, ay, mirvari. Ay, qardaş, gör sənin yerinə kimlər bu həyət başada at oynadılar. Ay, qardaş, nətər oldu, sən öldün, sən yölməliydin ki. Ay, Mirvari, biraz toxda, biraz sakitləş. Sakitləş, sakitləşim. Az nətər toxduyum, az. Az bu xəbəri mən eşidən kimi çayım çörək belə süfrədə qaldı. Özümü taban qırma çatdırdım bura. Ay, Mikayla. Ay, Mirvari, qulaq az. Gəlməyinə yaxşı ilib gəlmişsən. Amma bir azcık gecikmişsən. Elə? Hə, düz 10 il. Rəhmətli kişi düz 10 il bundan qabaq Allahın rəhmətinə gəl. 10 il? Hə. Ay, nə danışırsan? Mən onu görəndə Mikayıl top kimi oğlanı deyil. Ağacdan ağaca, budaqdan budağa tırlanırdı. Az evin damında dombala qaşırdı, Mikayıl. Az nə dər oldu, az Mikayıl. Ay, Mirvari, sən yəqin Mikayılı məktəbdə oxuyan vaxtı görmüsən axırıncı dəfə. Məktəbdə? Hə. O vaxtı biz evlənəndə Mikayıl mənə dedi ki, o Mirvarinin ayağı bizim həyətə dəyməsin. Sən yiyək. Gəlməyinə gəlmişsən də. Gəl. Həyatım, evə çatım. Yazacam sənə, yaxşı? Mütləq, gözləyəcəm, ha. Qardaş, borcumuz nə qədər... Dəyəm, bundan çox. Səhər aldığın mı, yoxsa təkcə bu? Ha, bu kimdir? Məndən borca pul buna görə alırdın.
insandır da. İnsaniyyətliyimiz ölməyib ki, Vaqif. Yola salıram. Və canım ağrıyırdı, həkimə gedirdin. Elə can həkimdir də, budur. Sən can həkimin budursa, sən çətin sağalasın. Nə şimdi? Qatın bilsə nə deyəsir? Bay, bay sənin qara qaşına, qara gözünə vursan oğlum. Başına dönmə, əmətər, əmətər rəhmətliyin özünü oxşur sən, əzər. Başına dönmə. Çox sağ ol, çox sağ ol, ay verir, var olasın. Əməlli başı yekələmirsən, başına dönüm, ay Arif, ay Arif, qurban olursan, ay Arif. Mirvari xala, mən Arif deyiləm, qadan olam, mən Yusifəm, Yusif. Mən elə bir şey, balacayam, mən Arif ortanızı qardaş deyiləm, məndən bir tək yuxardadır. Yaxşı da adamdır, qəribçiliyə salma. Ay gəlinlər, gəlin Eltimlə görüşün, həm də tanış olun, hər dəfə gələn adam döv. Eltim çox düz deyir, ay gəlinlər. Gəlin bəri, gəlin başınıza dönüm, gəlin tanış olaq. Ölümlü timli dünyadır. Eləm yanı sonra bizi tanış eləyən olmaz da. Hoş gəlməsəsin. Hoş gəlməsəsin. Necəsiniz? Həmişə siz gələsiniz. Elədir görüm, bu da Vaqifin yoldaşıdır, eləmi? Yox, bu Arifin yoldaşıdır, adı da Xatundur. Amma elə Vaqifə yaraşandır. Arif. Arif. Sağ olun. Bunlar yaxşıdır, bu hansıdır? Bu da dəzən Yusufin yoldaşıdır. Yox, bu Vaqifin yoldaşıdır. Adı da xanımdır. Xanım deyilə. Amma bu laf yaxşıdır, bunu yaxşı seçmişsiniz. Başladım. Yaxşı, siz... Dayan görüm. Və yaxşı, Yusufin yoldaşı, o da gəlsin də tanışın. Ay, Mivari xala. Acab. Mənim yoldaşım yoldadır. Harada? Rastamış gələsinlər, gələcək. Yaxşı, ay gəlin, get qətdən çaydan gətir, eltin bir stəkən içsin. Başlı Pakizana, keçin çayı gətirin. Siz də keçin oturun, keçin oturun, ay eltin, keçin oturun. Gəl. Mənə bax, bayaq dedim ha, xatına ki, qənd gətir. Birdən qəribçiliyə salar, elə bilər ki, söz gəlişi dedim. Hə, qənd gətirsin, kompensat gətirməyin ha, yeri. Gedim nəzarət edin orada. Yeri. Gəlirəm indi, ay elti. Rahatlanın. Oy, ay Mikail, başın sana qurban, ay Mikail. Gözlərim, görüm. Səni belə görməyəydim, ay Mikail. Sənin niyə belə qədrin qiyməti yoxdur? Niyə belə səni urbatsız eləyiblər? Şəkilim ortalıqda gəzir, ay qardaş. Ay, başın sana qurban. Sən bana qayn olmamısan, ey sən. Bana qardaş olmasan, sənin başına dönüm, ay. Ay, Mikail, kürəklərim çatdıyır, ay, Mikail. Sana nə oldu, başına dönüm, başın qurban. Birdən-birə belə dəyişdik, ay. Ay, Mirvari xala. Mirvari xala. O papa deyil. Və kim də? Öləndən sonra nə var ki, deyərsən ki, papam da öl, papam da öl. İndi elə deyərsən, yadındadır, Mikail qapıdan içəri girəndə qorxunuzdan hamınız tir-tir əsirdiniz. İndi deyərsən ki, bu mənim papam da öl, papam da öl, bəkim də. Ay, Mirvari xala, görəm, papanı yaxından çox istəmirsən, ha. Bazı kimi onun qayğısında qalmırsan, ha. Tanımaqdan istəyirəm, belə. Mirvari xala, bu mənim kumirim Michael Jackson-dı. Kumir nə de? Ana tərəfdəndi. Mirvari xala, Amerikalı müğənnidi, Amerikalı. Amerikalı müğən? Deyirəm axı, çol qalın. Götürün, əmur aparın atın o tərəfə, nə de bu? Bəyəqdən ağlayıb özümü öldürürəm. Götür, apar onu atın o tərəfə. Can ay, Michael, can. Deyirəm, utanmırsan, gör nə işlə məşğulsan. Bu boyda yaşın var, bir dəfə ailə uşaq düşünmürsən, isə. Üzr istəyirəm, qardaş. Arif, mənim qulağım düz eşitdi. Ailə uşaq nədir? Dəmizi bağışda. Ay, qız, qardaşımdır. Səsini, xodunu biraz aşağı elə. Dedim, sevgilimsən, o da deyir ki,
Subay subay nədir gəzirsən? Gün kimi qızdır. Al evlən, ailə uşağın olsun da. Üzr istəyirəm. Bağışla da mənə. Səhv başa düşdüm. Özdə bura bax. Özü biraz ağır apar. Qardaşım mənə ata əvəzidir. Gidə bir gün. Pakizə ana, buyur, nuş olsun. Sağ ol. Nuş olsun, xala. Qoy da. Nuş olsun. Bu nədir? Çayın yanında qətdən başqa heç nə yoxdur ki. Sən bilirsən, yaşlı adamsan. Heç qəndi də yemə, şəkərin zadın qalxıb eləyər. Ay bacı, nə danışırsan? Mənim şəkərim zadım yoxdur. Bir balaca təzyiqim var. O da bəzi xoşuma gəlməyən adamları görəndə bir balaca qalxır. Bax, üstünə götürmə. Nə sözüm belə bir təhsis elədim, nə oldu həmən? Yaxşı, yaxşı. Ağlaşman qutarısıdır, görüm, niyə gəlmirsən? Deməli, rəhmətlik qaynatan. Evə görə gəlmirsən. Hə, evə görə gəlmişəm. Rəhmətlik yoldaşım dedi ki... Allah rəhmət eləsin. Sənlə 20 il bir yerdə yaşayıbsa böyük şeydir. Hə, çox sağ ol, çox sağ ol. Deməli, dedi ki, rəhmətlik qaynatam evi bizə vəsiyyət eləyirdi. İndi gəlmişəm ki, o evin sənədlərinə qol çəkəsiniz, mən dinməz söyləməz çıxım gedim də bacı. Hə, Amir var bacı. Haycan. Deməli, belədir də, mənim də rəhmətli yoldaşım, biz evlənəndə mənə dedi ki... Allah rəhmət eləsin, səni almasaydı, bədbaxt oğlu çox yaşayardı. Hə, sağ ol. Biz evlənəndə mənə dedi ki, atamdan bizə miras ev qaldı. Mən indi o ev məsələsinə görə gəlmişəm. Evin sənədləri məndədir, düzdür, düzdür. Elədir, elədir. Ya qol çəkim, mən evi götürüm halallığına. Ya da halallığına mənim payımı verin, mən çıxım gedim. Burada nə var ki? İndi mən durum gedim. Ötürmək lazımdır, ölməni özüm gedəcəm. Sənin payını mən gərək o vaxtı bir evdə yaşayanda verəydim. Deməli, uşaqlar, evlə bağlı belə bir problem yaranıb. Ya biz gərək mirvariyə pul verək, evi bizə versin. Ya da ki... O bizə pul versin. Ay, yox, mən əmim arvadını tanıyıram. O şey eləyən deyil, pul verən deyil. Məndə də açıq o qədər pul yoxdur. Vaqif düz deyir də, bizdə o qədər pul hardan deyir. Olsaydı qurban deyir, amma yoxdur axı. Deyirəm, nə qəribə adamlar var. Elçisinin malına göz dikir. Ay, demə, adamlar var da. Mama, ay, ma... Nə olar, bəlkə mən gedim xaricə, orada işləyim. Sonra gəlim bura, o evdən də yaxşı ev alaram. Nə olar, ayman, nə olar? Zarıma da! Deyirəm, oxunmuş adam başqa şeydir. Dünya görüşü var da bu insan. Halal olsun sənə, Yusuf. Düz deyir də, gəlin yollayaq onu. İşləsin, qazansın, gəlsin öz üçün ev alsın. Sən Allah! Mənə bax, xaricə getmək söhbətini yadından çıxart! Ayman, düz deyirsən. Birdən tək bıraxarsan, gedib orada evlənib eləyər. Yaxşısı budur, mən də gedim ona, ikimiz bir yerdə divizyon eləyərik də. Doğrudan. Doğrudan, çox ağıllı fikirdir. Ayma, deyirəm elə yaxşı pul olsa, mən də gedərəm. Sən Allah. Vaqif, sən Arif elədiyi divizyonyadan şey eləyən versən. Vaqif, heç yerə getmək lazım deyil. Bir söz demək istəyirəm, gəl yuxarı. Get, Vaqif. Gəl. Arif, ana, sən alıb bir dənə bağışda, Ariflə bir iki kəlmə məsləhətimiz var. Dənə zəhmət olmasa yuxarı çıxın. Gəlib içərsin.
mən heç inanmıram ki, bunların arvadları imkan versin ki, bunlar tamojnudan keçə bilsinlər. Mən, nə olar məni rastamoşka ilə? Nə olar məni yöndən gedim ayva? Hadun! Ay! Kapı bak! Kapı! Ali gülüm işte ye! Bir kotağa gel, böyle askır öskür bilim ki gelmesen de ha? Ne diye bu? Pul. Görmüşsen puldu. Al, 5000'di. Apar Veranova. Hatun. Az. Sen ne? Bu kadar pul hardandı. Hardan olacak Arif. Neçelerdi kapı kapı gez bu cemaate iğne vururam. Sistemi koşuram. Mende olmamış kimde olacaktı ki? Aa sen iğne vurmakla bu kadar pul kazanırsansa dip batısı dövürsen ey sen. Yeriyen hastahanasan ey hastahana. Vagif al bu pulu 5000'di. Apar ver Pakize halıya. 5000? Ha. Bu kadar şey pul sende hardandı. Aa, mən bəyəm qırağda pulum ola bilməz. Bəs mən səndən əziyyətlə, zəhmətlə, zorla qəpi-qəpi alıb yığdıqlarımı saxlamışam dar gün üçündə. Çanta alanda paltar almamışam, paltar alanda çanta almamışam. Yığıb saxlamışam bizim dar günümüz üçün. Al. Başa düşdü mü? Ben mənim maşınımın motoru dağılanda, mən 3000 manat ziyana düşəndə bunu niyə şey eləmirdin, vermirdin? Vaqif, sənin dar günün üçün saxlamamışdım, bizim dar günümüz üçün saxlamışdım. Al, apar, ver. Bu 5000, 5000 də əlindəki. Eləmi? Bir yerdə elədi 10000. 10000, hə. Di, sağ ol. Tən görmək. Dəsən siz məni xamladınız ha. Rəhmətli qaynatamın vəsiyyətinə görə bu pul çox azdır. Elti, rəhmətli qaynatam sağlığında səni varislikdən çıxartmışdı. Məni? Hə, səni. Bir də mənə bax, onu götür, Allahıma şükür elə. Bir də ki, bu evdə mənlə bərabər 4 nəfər varisdir. Başa düşdü? Başa düşdüm. Yaxşı, mən bir söz demirəm ki, bax, bu evin sənədləri. Verirəm sizə. Ha, ver. Sənəd sizdə, pul məndə. Halal, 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 halal. Xoşunuz olsun. Sağ ol, sağ ol, çox sağ ol, çox sağ ol. Yaxşı, dayan, mən gedirəm. Sən canım, Yusifin toyunda bax məni yaddan çıxartmayın, ha. Davangırma gələcəm. Elə? Yox, ikisini toyuna çağırmışdım, gəlməmişdim. Day bu dəfə israfçılıq eləyib, dəvətnamə göndərməyəcəm. Hə, dayanayı bu işini ödə. Bax, onu düz deyirsən. O vaxtı mən rayonda olacam. Gələ bilməyəcəm, danağa. Yaxşı, sağ ol. Yaxşı. Halal olsun. Halal, yaxşı. Xoşunuz olsun. Mən getdim. Mən bəyəm buna toyun vaxtını dedim ki, deyir mən o vaxtı rayonda olacam. Ana, nə oldu? Ala bildim. Bətər oldu. Yaxşı da, Diyanın görür. Hə, bu evin sənədləri. İndi bircə qaldı ki, bu evi mən hansınıza verim ki, gedib qalasınız. Aa, kimə verəcəksiniz? Əlbəttə ki, bizə day 5000 pul vermişik, bizim haqqımız olar da, yəqin, hə, Vaqif? Hə? Xanım, başa düşmədim, xeyr ola. Heç dəxli var. Ona baxanda biz də 5000 vermişik də. Ana, sənə qurban, belə məsləhət kimi çıxmasın. Yenə də məsləhətsən, böyüyümsən. Deyirəm, gəl o mərkəzdəki 3 otaqlı evə biz sığışaq, bir tər belə sığışıb yaşayarıq darısqallıqda. Siz də bu genişlikdə yaşayın da, top oynadın. Hə, ana, nə deyirsən? Hə? Hə? Bir kəlmə də. Bilmirəm, bu ev kimə qismət olacaq. Amma...
Çok perfect ha bu. Perfect. Ha? Düz mərkəzdə deyib, bəxtəvər adam deyib bu evə. Targovun arasında da ay Yusif. Hadi mənə bir qərar verin də. Ayana biz nə qərar veririk? Yox, ixtiyarı sizin özünüzə bıraxmışam da mən. Düz deyir, da olmaz ki. Siz qutarın da. Bəy, indən kim gedirsə, hazırlaşsın axşama düşməsini. Mən özüm də kömək eləyərəm veşləri aparmağa. Şimdi nə tələsin də qınıyor? Deyirəm sizə ev mərkəzdədir. Bəs indi tələsməyəsən, nə vaxt tələsəsən? Mərkəzdədir. Düz ələtin mərkəzində. Tərpənir. Dəliyəm mən. Gidəm mən. Bir porça git. Mən o boyda pulu ələtin mərkəzində vermişəm. Mən o boyda pulu ələtin mərkəzində vermişəm. Vaqif, mən pulumu geri almaq lazımdır. Eşdirsən məni. Eşdirsən məni. Eşdirsən məni. Az tutdu. Mən o pulu anamdan nətər alım? Bu artıq sənin problemindir, Arif. Mən neçə illərdə ayağımı dəmir çarıq giyinib, qapı-qapı gedib camaqda iynə vururam. Sistem qoşuram ki, axırda gəlib ələtin mərkəzində yaşayıb. Xeyir ola, hə, Arif? Bəli. Nə? Arif nə? Bəli, Arif, danış da. Arif, mən şəkər tutdum əsəbdən. Bir söz dinən də, bir hərəkət elə də axır ki. Xatun, mən susma haqqımdan istifadə edirəm. Əla, əla, Arif. Həmişə dara düşəndə sən susmadan... Nə, necə dedirsən, məmcan? Susma nə? Haqqımdan istifadə edirəm. Haqqım, istifadə elə. İstifadə elə, yenə mən... Xatun, bir kəlmə. Bağladıq. Yenə həll eləyərəm. Xanım, bilirsən nə var? Nə var? Mən qərarımı vermişəm. Hı-hı. O ələti mərkəzindəki evdə siz yaşayacaqsınız. Xatun, bilirsən nə var? Mən yerimdən çox məmnunam. O mərkəzdəki ev, o da sən. Xoş getdiniz. Yaxşı, xanım. Ürəkli ol. Sürətinə bax. Zor mən verdim sizə. Olmaz. Olmaz, olmaz. Buz. Vay! Yürür, ya, vay! Sözü üçünə girdi. Sifətlə. Üçünə girdi. Üzümə baxıb dedi ki... Vagif, bir göy... Göy. Ona dedi Vagif. Göyü bardaşı. Çox elə gəlirdi. Elə gəlirdi. Qorursunuz. Bu ya kifayət, az xoş gəl. Kifayət nə də? Kifayəti mən deyəcəm. Səkinə. Bakizə. Bakizə özünsün, səkinə. Kifayət mənəm. Kifayət mənəm. Olivia Zeytun Yağının xüsusi sponsorluğu ilə Eltələr serialı bitdi.